Qızında, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 6-9 dərəcə isti olacaq. Azərbaycan rayonlarında əsasən yağmursuz olacaq, lakin gecə bəzi qərb rayonlarında arabir yağıntı olacağı, qar yağacaq ehtimalı var. Arabir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcə ilə isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-7 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Gecə və səhər dağlıq rayonlarında yolların buz bağlayacağı ehtimalı var.